Salam, hörmətli izləyicilər, xoş gördük sizləri Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim sizə toyuqların, hinduşkaların, həmçin beçələrin immunitetini necə artırmaq olar, həmçinin müəyyən xəstəliklərdən, viruslardan necə xilas eləmək olar, o haqda danışıb məlumat vermək istərdim. Deməli, əziz izləyicilər, cücələrin immunitetini necə artırmaq olar? Cücə deyəndə, yəni beçələrində kəni keçmiş, həmçin böyük toyuqlarında, zaten qış aylarında xüsusən immunitetini necə artırmaq olar? Deməli, əziz izləyicilər, sirkəli suyla. Yəni, siz axşamdan ya bir gün qabaq hazırlayırsınız. Deməli, məsəl üçün, bir banka sirkəyə, belə deyək də, yəni 250 qram sirkəyə, hardasa bir baş sarımsağı, yəni sarımsağın ziyanı yoxdur. Əzisiz, o belə bircə xüsusi sarımsaq əzənlər olur, demir. Bax, ondan əzif keçirdisiz, bir bankaya töksüz və üstünə də 250-300 qram sirkə töksüz, da miligram. Və bu bir gün, lap iki gün qalsın, heç bir ziyanı yoxdur. Ondan sonra, əziz izləyicilər, bir istakanını 10 litr suya, yəni 100 qramı 10 litr suyadır. Siz, misal üçün, 10 litr suya 200 qram da tökə bilərsiniz. Yəni, onun elə ziyanı yoxdur. Bu ucu toyuqların, beçələrin, fərələrin immunitetini, belə deyərdim, artırır da, yəni gücləndirir. Xüsusən də bu soyuq aylarda. Yəni, sarımsaqlı, sirkəli su onlara xeyirdir. Xüsusən bu payız aylarından keçəndə onların immunitetini artırır. Yəni, verə bilərsiniz bu payız aylarda, yaydan payıza keçəndə beçələrinizə, cücələrinizə ondan verə bilərsiniz, həmçin hündürşqalarınıza. Bir də, əziz izləyicilər, deməli, götürürsünüz sarımsağı yenə əzisiz, üstünə, məsələn, bir baş sarımsaq, bir xörək qaşıq, pul bibar ya da stod töksüz və bir də 300-400 qram, miligram sirkə töksüz. Və bunları qarışdırırsınız, qırmızı belə maya kimi şey alınır. Və bunu, deməli, əziz izləyicilər, qoysuz bir gün, iki gün qalır. Bunu götürüb, deməli, cücələrə, yəni beçələrə, fərələrə, toyuqlara, ondan sonra hündüşkalara suyuna qatıb verirsiniz. 100 qramını 1 litr su, daha doğrusu 10 litr suya qatsız, verirsiniz. Bu, deməli, bunu da xüsusən payız aylarına keçəndə verirsiniz. Bu, deməli, əziz izləyicilər, toyuqların, hündüşkaların bütün həm immunitetini gücləndirir, həm də ki, virus xəstəliklərindən qoruyur. Yəni, içində stiot olduğundan, həm hətta belə bir çox qurdunuz adı salır. İçində stiot olduğundan, sarımsaq olduğundan, həmçin sirkə olduğundan fərələrinizi, töyüklarınızı, onunca hündüşkalarınızı bütün bir çox xəstəliklərdən qoruyur, immunitetlərini gücləndirir, bağırsağındakı qurdları zadı, belə deyərdim, yox edir, da, yəni məhv edir. Yəni, bax, bu üsulla eləyin, bir sirkəli sarımsaqlı su versiz, xüsusən bu payız aylarında immunitetlərini gücləndirmək üçün. Bir də, əziz izləyicilər, bu sirkəli sarımsaqlı istiyotdur, pul bibarı, yəni belə deyərdim, suda. O da həm immunitetlərini artırır, həm qızışma verir, ya da hətta ondan sonra toyuqlar yaxşı yumurtaya da bilər. Həm də ki, bütün o virus xəstəliklərindən toyuqları qoruyur da, yəni hətta xəstələnənləri belə sağaldır. Yəni, bax, bu üsulla edin. İnandırım sizə, həmçində iynəsini vurun, inandırım sizə heç bir toyuğunuz, cücəniz, ondan sonra hündüşkanız xəstələnməyəcəkdir. Bax, belə əzizləyəcə, bugün də istədim bir balaca bu haqda danışan məlumat verəm. Hər kəsə təşəkkürlər. Kanallarımıza Quşlar TV, Lal Ördəklər TV, həmçin Kənd Heyvanları kanalına abunə olun. Videolarımıza da like qoyun, çünki biri-birindən gözəl faydalı videolar gəlir. Sağ olun, əziz izləyicilər, salamat qalın və gələn videolarda görüşərik.